11 mart tarixində Marinol İcra Hakimiyyətinin binasında Milli İmtihan Mərkəzinin və Polis Akademiyasının nümayəndələri Marinol abituriyentlərlə görüş keçirdilər. Görüşdə Milli İmtihanında həmçinin Polis Akademiyasında yeni başlayan 1+4 proqramı barədə ətraflı məlumat verdilər. Bu haqda Barış və Vətəndaş Bərabərliyi üzrə Dövlət Nazirinin müşaviri Zar Darğalı Radio Marinol'ya danışdı. Demək bugün Dövlət Nazirliyi aparatı tərəfindən Polis Akademiyasının və Milli İmtihan Mərkəzinin nümayəndələrinin abituriyentlərlə görüşü keçirildi. Biz görüşdə abituriyentlərə milli imtihanlarla bağlı geniş məlumat verdik. Milli imtihanlarla gözlənilən yeniliklər, 3+4 proqramı haqda məlumat verdik. Nə yeniliklər var, nə fənlərlə imtihan vermədilər proqramlarla. Həmçinin artıq bildiyiniz kimi 3+4 proqramı Polis Akademiyasında gənclərimiz ana dilində ümumi bilik imtihanını verərək Polis Akademiyasının hazırlıq kursuna qəbul ola bilərik və sonra orada bakalavr seviyyəsində təhsil ala bilərik. Polis Akademiyasından bu il Azərbaycan dilli gənclər üçün 8 və erməni dilli gənclər üçün 8 yer ayrılmışdır. Yəni bizim bölgədə mütəssisən Azərbaycan Azərbaycan dilli gənclər olan məlumat olsun ki, Polis Akademiyasında 8 yer var və istəyirlər ümumi bilikli panelək orada. Qeyd edək ki, universitetlərə sənəd qəbulu mart ayının 15-də sona çatacaqdır. Amil Məmmədov, Radio Marinioli.